Mən bizimkilər tərəfindən azərbaycanlılara qarşı törədilən cinayətlərə görə üzr istəyirəm. Bu sözləri Xocalı rayonunun Meşəli kəndində soyqırım törətməkdə ittiham olunan Vaqif Xaçatryan məhkəmədə deyib. Xaçatryan bildirib ki, o 91-ci ilin iyunun 5-də polis tərəfindən tutulub, bir ay Şuşada saxlanılıb. Bu həbs mənə dərs olduğundan sonra bu məsələlərdən əl çəkmişəm deyə o qeyd edib.